biçmiştin kalbinden. Bu illeri düz özüm ekmişim, özüm seçirəm. Ama bak oralar bütün bu zona bütükül olmalıdır. İyine bak. Gözleri görsün. Metanet gülü. Al bu metanet gülünü iyile. İyile kızım. İyile. Bak bu bunları ben niye eliyim? Bunlar özün döşer. Ha, özüm özelim. Ama bitmeyip. Yani bitmeyip bunlar. Görsüz taşlarla. Bu taşlar bura gelmelidir. Hem evin nemişliğini çekir. Hem de görüntü olarak. Ba meyve, badam ağaçlardır. Onlar o encirden ancak bizim rayonda bitir. O encirden. Böyle bu boyda olur. Yani elbeki boyda olur. Birini, hele birini yersen hele piyan olup gelirsen. Ba bu ağacı, tırıf ağacı, plak ağacı. Böyle ağaçları kurgum ekmişim size diyeyim. Bura zakaz eləmişəm. Kivi ağacları olacaq. Yəni bunu əsas kiviyə görə eləmişəm. Bura bütün kivi ağacları olacaq. Bu evin tinindən görüntü olaraq burada tamam başqa güllər olmalıdır. Buradan sarmaşıq gülü getməlidir. Orada sarmaşıq gülü olmalıdır. Yəni hamısı yəni bütün nağıl kimi də eləmək istəyirəm. Bütün ev istəyirəm ki yaşıllıq olsun da. Yəni həyat bütün yaşıllıq olsun. Bu kapını tamam başka adam düzeldir. O bəzəklərini tam. Yani belə işler biraz beni geciktirir ama eləyirəm de yavaş yavaş eləyirəm. Buyurun. Gördüyünüz bu ev hər bitib yani tam bitmiyim. Görürsünüz ki bu el işleri bak. Allah kürəkəmin canını sağ olasın bak. Görürsünüz bunlar yapışmalıdır. Bunlar hamısı oyma ağac işleridir. Ona göre Mahmud'a minnettarım buradan. Duvarların aboyları gelip çıkmır. Yani böyle size deyim, ben yeke danışan adam deyirəm. Bəzi insanlar deyir ki, ay falan şeysi falan kıymet almışım. Yok. Sadece olarak bütün hamısı bilir ki, aboylar xaricdən gelir. Bu duvar indi ağdır. Ama böyle olmayacak. Burada bambuk ağaclarından pataboylar tapışırmışam ve canlı bambuk ağacları gelir. Bu duvarda kötüyün kırıntılarıdır, kesilmiş. Ama aboydu. Yani çok değişken, maraqlı bir şey olmalıdır. Çok mənə əziyyətə saldı. Bura biraz ne bileyim, görüntü olarak böyle şey xoşlayıram. Yani bu açılır, yayda açılır. Kışta böyle bağlanır. Açıldı, açılır. Yani orada meyveni, zadı yani böyle dərib yeməyə biraz lap yaxşı olardı, maraqlı olardı. Bir restorana gitmiştim. Orada menedjer dedi ki, ya mənimsi görmək istəyir, yardım sağlam, elə biləm, toy danışır. Dedim, axı mən toy danışma. Dedi, yox, sizi görmək istəyirdim, yaz. Gəlirdi ki, çox xahiş edirəm. Nə qədər istəyirsiniz, pulu verim de. O şəxs mənə işidir yəqin ki. Sizin o köhnə evdə bir qurbağa var idi. Onu nə olar mənə satında? Bu maraqlı bir şeydi. Qurbağanın öz səsini çıxardır, bax bu. Sənətçinin evində belə maraqlı şeylər olmalıdır. Diqqətimizi çəkdi ki, ağzımızın altı dərilərlə dolu. Hə, ya Bülent Ersoy'a sual verdilər ki, niyə şey giyinirsən də? Norka giymişdi, böyük şuba giymişdi. Dedi ki, bizim dədəbabalarımız gəlib biz də onlara baxıb giyinirik. Yəni, onsu da bunun dərisini tollayacaqdılar. Yəni, bu heyvanı yiyiblərsə, dərisini tollayacaq, aşlayıb, belə düzəltdim. Buyurun, dayaq üstü niyə qalaq? Mən bir şey deyim ki sizə, tamaşaçılara çatdırım ki, yəni mən bu evi belə istəmirdim siz gələsiniz, yəni belə bir evə. Mənə dedilər ki, niyəm, əvvəldən çəkmişik evi, biz bilir ki maraqlıdır, öz əl işləri görürsən, ona görə gəlirik ki, sonda da gələcək, sonda ona görə razılaşdım. Yoxsa belə istəmirdim valla ki gəlsinlər, bir insanlar var da biri belə fikirləşir, biri belə fikirləşir, hətta bu yaxınlarda sizdə tikinti gedəndə, siz gəlib çəkəndə, müğənnilərdən biri qayıtdı ki,
Niye kurtarardın evi, gelirdi, çekerdi. Niye sen evi çektirsen, göstersen. Dedim kardeş, ben evi neyse göre çekmezler. Eve evdi de, Allah hamısına ev var, hamısına kısmet eylesin. Ben o evde bir kızıl brilyant bir şey çektirmedim ki. Yani bir cemaatin olmayan evi, olmayan insanlara dağ çekeyim. Yani evdi de, ama ev tükebilir. Hem de bu evi stüdyo eylemek istedim. Yani stüdyo kimi. Son işimi burada bitirenden sonra fotosesyen burada olacak. Evimde olacak. Artık ev hazır olandan sonra sənət dostlarını yığıb bir onlara bir ziyafet vereceksin ya yok? Ziyafet deyəndə elə sənət dostlarım var ki, sağ çıxın deyib, gör mənə nə deyirlər. Niyam Hökuman məni çağırdı, xahiş edirəm, evi görmək istəyirəm, amma tək gəlim də, başqa müğənni olmasın. Belə deyəndə çox məyus oluram, çox üzülürəm. Bilirsiniz, niyə də elə hərəkət edirsiniz ki, bir-birinizin qarşısına çıxa bilmirsiniz? Niyə? Ham ölüb gedəcək də. Bir-birinizi hörmət edin, bir-birimizə hörmət edin. O onunla belə danışır, bu onunla elə münasibətdən qalmışam ki, bunları bir-bir çağırsam, gərək heç şah bu qədər yeyib içmək verməyib. Mən bir il, bir hər gün bunları çağırım bir-bir, amma o da mümkündür. Amma ilk görüntümü istəyirəm, fevralın 15-inə salım. Allah qoysa, birinci demişəm, eksklüziv anadan olduğum gün. Burada olacaq, parti eləyəcəm həyətdə, burada az qonaqlar olacaq, ən yaxın, mənim ən yaxın dostlarım anadan olduğum gündə iştirak eləyəcək. Onların arasında mən biləyəm ki, birinci siz burada olacaqsınız. Bu, atamın dövründən qalma bir şeydir. Elə böyük bir şeydir, amma bu mənim üçün böyük bir şeydir. Çünki, yəni necə deyərlər, atamın əli deyib. Bir də ki, sizə bir sirr açım. Bu cam Şah İsmail Xətainin camıdır. 17. 16. əsrdən qalıb burada yazılardan, yəni burada yəni içində yazılardan bilmiyorum, oxumalı lap yaxında. Yəni bunu elə bir adam mənə hədiyyə elədi. Çox sağ olsun, minnətdarım, rəssamdır. Dedi ki, niyəm, sən belə şeyləri xoş deyirsən. Yəni, bu mənim üçün çox dəyərlidir. Şikatır deyirlər də, suvağışı. Onu tutsam öldürəcəm. O mənim başıma bəla açıb. Yəni, onu tutsam, efir vasitəsini edirəm. Sən mənim gözümə görünmə. Mənim suvağımı pis elədi. Mənim başıma bəla açdı. Mənim kimi çığırı, o əsəbi adam çığırı-çığırı gəzirdim buralarda. Bir təhər onda düzəltdim amma. Deyirlər ki, hara götürsənsə ən əsas, belə deyək, qonşu ilə münasibətin yaxşı olsun. Sən qonşularla münasibətin... Sən məni... Deyir, Antoni, sən mənim ürəyimi yaralamısan. Sən mənim yaralayan yerimlə vurdun. Kimdir ki, dostum yoxdur? Qonşu ilə nə qonşu? Qonşu nə deyir? Qapı bağladın, girdin içəri. Xeyr. Sən insan deyilsən ki. Necə sən əşyasan, ya robotsan, evdə toka keçirdəsən, özə oturasan, istədim ki, elə deyil. Qonşularımla minnətdaram. Qonşularım da məndən deyəsən razıdır. Çünki mən elə bir qonşu deyiləm ki, qapını bağlayım, qapını döyülən qapını açmayım. Sağ tərəfimdə öz bacımın həyətidir. Sevinirəm ki, yəni, yanımda yaxın adamım var. Xəstələnəndə, nəsə problemim olanda, ağacın gülünə zadı neç olmasa, onlar baxa bilsin, harası gedəndir. Arif adında bir qonşum var. Mənlə qabağda bu işıq, burada problemim var idi gələndə. Dedi, ayıb olar ki. Yəni, elə bir şərait yaratdı ki, nə bilim, adamın ancaq onu doğması eləyə bilər. Mənlə üzbəyiz olan mənim yerlərimdir. Cənub zonasından sevindim. Yəni, dilimi bilən adamlardır. Hə, qonşulardan da danışdıq. İndi ifaçının yaradıcılıq işlərini xəbər alaq. Niyam iki mahnı üzərində çalışır. Ququşdan oxuyacam. Elə adam var ki, götürər xarici, digər bir dövlətin dildə olan mahnını oxuyar, yalandan yazar ki, sözümüzü filan kəsin, filan kəs o filan, ya da mən bəstələmişəm. Ayıbdır, belə şeylər eləyə bilmərim. Ququşun mahnısının sözlərini Azər Şirin yenə yazıb, sənə yoxmuş demə fərqi, yoxsa sevgin bu qədərmi? Yıxılan son qururumla mənə verdim belə dərdi.
Mən belə sözləri xoşlayıram. Azər Şirin də çox sağ oldun. Musiqisini yadıma salım, çünki hələ əzbərləməmişəm. İkinci mahnı isə duet olacaq. Maraqlı bir mahnı çıxır, dostum. Çünki mən bu mahnını oxuyanda hələ o duet yox idi. Yəni, deməsinlər ki, belə-belə. Çünki Zülfiyyə xanımla bir Mir Yusifin dostum mahnısı var. Mən bu dostum mahnısı bir hardası bir 10 ilə yaxındır. Mən də yəni, sözləri, musiqisi Zaur Zeynalındır. Çox xoşum gəlir o mahnıya. Təzədən yenidən aranjmanı vermişəm. Ola bilsin rəhimlə oxuyum. Çünki dostum odur. Dostum, yəni mən onun üçün oxuyuram bu mahnını. Yəni öz dostluğumuz üçün oxuyuram. Niyə özün ümumiyyətlə şeir yazmısan? Ya özüm hələ Allah elə bir istedad verməyib. Allah mənə 5 dənə istedad verib bəsimdir. 5. Saç gözəl saç qırxıram. Sonra dulusçuluq sənətidir. O keramikadan qabqa, saxsı qablar düzəldirəm. Dizayn işləri bacarıram, oxuyuram, yeməyi xoşlayıram. Yeməyin nazı ilə oynamağı ümumiyyə çox xoşdur və yemək qurbanlıqdır. Bu işi bacarıram, oxuyuram, nə bilim, calaq eləyirəm, ağacı calaq eləyim, gülü-gülü ilə calaq eləyirəm. Yəni, görürsünüz, daşdan şəlalə tikirəm, orada, yəni, da bəsdir, yəni, bunu Allah veribsə mənə. Daha çox şey istəmirəm, nə istəyirəm ki? Hə, sənətçi ilə bir az da pəncərə kənarında söhbət eləyək. Bu arada Niyam mahnının musiqisini də xatırladı. Hələ burasını yadıma salmışam. Darıxar ürəyim dözməz, üşüyər bədənin tez-tez, unudarsan yenə bitməz, yorularsan yenə mənsiz. Qəşəy mahnı. Ekskluziv görərsiniz, qəşəy mahnı. Yaxşı Niyam, qayıdaq yenə yeni evinə. Bilirik ki, atları çox sevirsən. Artıq həyət evində var. At alıb saxlayacaqsan. Hə, at istəyirəm, amma bir də at istəyirəm. Ki, atım olsun. Yayda istəyirəm, bir klip çəkilişi eləyim. Amma elə bir orijinal atla gələcəm ki, yəni orijinal bir şey olsun. Yəni o atı görəndə, atın elə quyruğunu, saçını görsün, deyəcəksiniz ki, ay Allah bu at harada, multfilmdə atlar olur, bu elə bir at. Ya klipimdə, ya prezentasiyamdə onunla gəlməliyəm. Orada da birinci siz olacaqsınız. Mənim can, əziz kanalım Xəzər. İndi ben sizlə gedib, indi Allah Məhəmməd yəni səninlə güləkəcəm indi həyətdə. Gedək onda. Gedək, hə, vaxt itirməyək, sənin əlimin yadigarı qalsın, hər dəfə gələndə görərsən ki, oraya ben güləkmişəm. Çox sağ ol, bizi bugün qonaq elədin. Yox, heç buna qonaq demək olmaz. Allah qismət eləsin. Yəni, tam olaraq bura köçüm. Allahın köməkliyinə. Sözə, qurban kəstim. Qurbanlığı da kəstim. Mama gəldi bura. Mama gəl, dedim ki, qo gəlsin, o arvad gəlsin ki, onun təşəbbüsü ilə bir qurban kəsin. Allah qismət eləsin, ana nəsib eləsin. Evi canım sağ olsun, evi qutarım. Bütünlüklə qutarandan sonra onda hamımız bir yerdə oturarıq, yiyib içərik. Bax belə, gəldik, baxdıq, sənətçi ilə xeyli söhbət elədik. Amma bu, hamısı deyil. Növbəti həftə Niyamdan maraqlı açıqlamalar eşidəcəksiniz. Artist necə olmalıdır? O çərçivədə deyiləm. Heç olmasa sən də onunla məşq elə. Səidə Sultan etiraf elədi. Baxmaram onun puluna, parasına. Mən heç vaxt ona yaltaqlana bilmərəm. Müğənninin anası qızı haqqında nə danışdı? Sabah deyəcək elə ki, mama sən eləmsən. Ona görə mən onu istəmirəm, eşidim onlardan. Müğənni ailə qurmağa hazırlaşır. Bacı tapmışam. Kameramıza
tuş gəlməyən Səidə Sultanı məkanların birində görüntülədik. Bugün Vaqif Gəraizadənin yetirmələri yetərincə tanınır və sevilir. Amma Səidə Sultan bir vaxt bir qrupda çalışdığı həmkarları ilə müqayisədə bir az geridə qalır. Bunu nəyə bağlamaq olar? Əlbəttə ki, yəni onlar... Belə baxanda hamımız irəlidə olan bir insanlar. Amma iş baxımından ola bilər ki, mən daha çox birazı belə bir insan